Telefon pamitini gör nətər təmizləyirik. Pamitlər ekran dolmur. Dolmur ekran. Sonra da pamiti götürürük, təmizləyirik uşaqlar. Nastroyka giririk birinci. Nastroykaya. Gördüyünüz kimi nastroyka yazır. Nastroyka ora giririk. Telefon pamiti istəyirsiniz təmiz olar. Girdiyiniz kimi buradan Akantda Samsung yazıb, Samsung. Samsung'a basırıq bir dənə. Samsung. Telefon dolması giririk səhifəmizə pamit. Kim bir dənə qoça bir an pamitdən təmizləyirsə, ona 500 lira lazımdır. Giririk birinci. Birinci giririk. Orada Ankant'ta şeyler var. Onun adı nerede? Pameti temizleyici. Girdikten sonra biz səkimizi temizleyeceğiz. Səki qaleriya yazıb. Qaleriya basırıq ora. Qaleriya. Oradan qaleriya nerede? Nerede kimin adı? Başlıyıq gəndə deyirəm. Səhətimizə abunə olursunuz akantdan. Gözləyirik. Uşaqlar, kim mənə bir dənə akantda bir dənə takip etsə var, YouTube kanalımıza abunə olursa, ona bir akantda takip edəcəm. İndi Pamit, qaleriya nastroyka var mı? Giririk də qaleriya. Qaleriya təmizləmək üçün bizə şey lazımdır. Ha, öndə təmizləyirik beynini, telefon beynini. Sonra bir təmizləyirik uşaqlar. Narahat olma, beynini təmizləyirik. Nastroykadan, WhatsApp хорошо. WhatsApp'dan WhatsApp istəyirik, WhatsApp. WhatsApp'ı düşürürük, hə? WhatsApp. Beynini təmizləmək üçün baş səhifəmizə girirsiniz Ankantda. Oradan beynini təmizləyirik. WhatsApp'dan güclü görün görün. Bax 27 qalxıbsa oradan kim mənə bir dənə takip edəcək. Girirsiniz səhifəyə. Səhifəyə gitdikdən sonra qarşıda 2 kana, A kana, B kana, 2 kana təmizli beyin. Bundan giririk ondan. 7 deyirə bastı. 7 deyirə. 7 deyirə bastıqdan sonra nastroyka giririk. Nastroyka yazıb. Ora basırsınız. Ora. Sonra bir təmizləndi. Saxla. Saxla. 3 kanla gördüyü. Oradan WhatsApp'dan siləcəməlidir bizə. WhatsApp'dan istəyəcəməlidir. Açıqdır. Hamısı da səhifələr, WhatsApp səhifəmiz. İndi şəki basırıq. Görək şəkimiz nətər çəkəcək. Şəkin güclü çəkmək üçün bizə qaleriyadan külçə deyəməlisən. Külçə deyəldikdən sonra Beyin təmizləyəcək, su istifade, beyin təmizləməliyim. Beyin təmizləndi. Telefon beyni. Sonra istəyirik ki, biz nətə girməlisən. Telefonda yazı yazmaq üçün hesab gəlir. Onu nətə düzəltməlisən. Düzəldikdən sonra o da mənə bir dənə takip etsin. Uşaqlar, girdikdən sonra yaşı yəni istəyirəm ki, hərfindəsən, bunda dərsi gördüyünüz kimi giririk, basırıq qanqan. İndi yayaq qasını neçə fazığı? 4, 5K. 10 kulça deyəmirik. İndi uşaqlar, hamı bilsin ki, mən WhatsApp-dan akantda takip eləməmişəm. Bir də giririk WhatsApp-a. Əşi WhatsApp-dır. WhatsApp-ı bunu təmizləməliyik. WhatsApp-da nə sapsiya gəlibsə, hamısını təmizləməliyik. WhatsApp-ı girdikdən sonra WhatsApp-da abunə olursunuzsa, oradan bir dənə takipçi yığmağı görürsünüz. WhatsApp-a girdikdən sonra orada silirsiniz. WhatsApp-ın səhifəsinə girirsiniz. WhatsApp-ın adresine girirsiniz. Sonra buradan WhatsApp-a qədər gördüyünüz kimi beyin nota təmizləməlisən, rus yazıqla çönməlisən. Girdikdən sonra dom şiirini uşaqlar, bir də deyirəm, kim bilmək istəyən baxsın, takip eləsin YouTube kanalımıza abunə olsunlar. Uşaqlar, indi kruç koda qoymaq üçün bizə lazımdır. Yazılı koda, kod nota açmalısan. Uşaqlar, bir indi Dava. U səhifəsinə çörmək üçün Azərbaycan. Girirsiniz və A Azərbaycan dili yazır. Sonra temamıza abunə olursunuz. Səhifəmi də silirik hepsi. Orada listen səhifəsimiz var. Olan listen silirik. Saxlam. Güzel yemiş.